Deməli gördüyünüz bu ərazi, arxadakı ərazi bizim evimiz olub burada. 6 sot torpağımız olub. 6 sot torpağı, yəni bizə bir qara kəpik də pulunu verməyiblər. Yəni kompensasiyanı, yəni axıra kimi ödəməyiblər. O evimizin kvadratından da azaldıblar. Üzbəüz mənim burada qarajım da var idi bu ərazidə. Oranın da kvadratını azaldıblar, pulunu veriblər. 1500-dən veriblər. Amma ki kursla, dolların kursu ilə müqayisə götürsək çox az olub. Bir ulu babamdan qalan torpaqlardır bura. 6 sot mənim burada həyətim var. Ağaclarım da bax burada görsənir. 2500. Gördüyünüz bu novostroykalar hamısı kvadrat metrləri 2500-3000-dən başlayır. 3000-dən başlayır. 3000-dən. Biz cəmaatı da çoxsunu göndərə bilər. Masazır, binəqədi, yəni şəhər cəmaatı yox da. Burada əsas məsələ bizim dollar 78 köpüyü olanda 1500 manat demişdilər. İndi dollar 1 manat 70 qəpiydi. Biz öz pulumuzu tələb edib, başqa şey deyilmə. Biz bura yığışmamışıq istifa sat deməyə, biz yığışmışıq öz dərdimizi danışmağa. Möhtərəm prezidentdən, Mehriban xanımdan xahiş edirik ki, bizim bu şikayətimizi nəzərə alsın. İcra hakimiyyətindən getmişik, Maliyyə Nazirinə getmişik. Bura 5 kələm gəlmişik. Gəldik qapıdan qollular gedirik. Gəldik qapıdan qollular gedirik. Prezident aparatına getmişik. Məndən şeyə getmişik, Maliyyə Nazirinə getmişik. Maliyyə Naziri vəbsə bizi yaxın da buraxmırlar. 1825-də 25-ci ildə tikilən Mustafa Spir Dalan bir ev üçün sakiniyəm. 5-6 il bundan sonra bundan sonra da olacaq 2 əsr. Həmin evin şəhadətnaməsi var, həmin şəxsi mülklərin qayda qanunu var ki, bəli, çıxarışı da var, şəhadətnaməsi də var. Evin altı da, üstü də bizimdir. Bunlar bizim şəxsi mülkümüzə, dədələrimizdən qalma mülkümüzə vermədilər. Kompensasiya. Bizim evlərimizi söktülər 1500 manatdan. Dəyər dəyməzinə bizi ilə hesablaşmadan bizi köçürtdülər. İndi gəlmişik biz, kompensasiya istəyirik bu dövlətimizdən. Çox bizə az veriblər. O pula da biz yetdik, ev ala bilməmişik, qalmışıq avara. Ondan sonra küçələrdə hərə bir tərəfə səpələnib, o yoldan evimizə, eşiyimizə gedib gələ bilmirik. Bizi üçün çox çətindir. Xahiş eləyək, bizə kompensasiya versin, bizə köməkliyə eləsin. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.